Buyurun İlhamə xanım. Gəldi burada mənim sayəmdə uşağı qaynana gətirdi. Atanı uşaq istəyə-istəyə anaya verdi. İndi də qaynana imkan vermir ki, uşaq ata ilə görüşsün. Nənə durub gəlibdi ki, sənə güvənib gəlmişdim, indi köməyim elə. Uşağı gətir ata ilə. Bu ata demir, mən aparım uşağa bax. Alimenti də ödür deyəsən. Alimentini ödüyür, ödüyür. Ay ana. Niyə ödəmir? Ödəmir, özür bilsin. Niyə ödəmirsən, ay bala? Necə? Ödənilir, ödənilir. Var çekləri? Var, var, var. İlhamə ödənilir. Xan, baxın. Bir aydır ödəmirəm, yani o da ki, uşaqları göstərmədiyinə görə. Mən də olsam, mənə uşaqları göstərmədələr. Mən şəlaləni yaşaması üçün pul. O uşağa gəl şəlaləni seçirsə, şəlalədə dolandırsın. Bəli. Bəs salam. Zakirəni burada dayandırsa, bak uşaqları gətir yanıma. Yetkin olsunlar, sorayabilirsin. Mən onlarla görüşmək istəyirəm. Bəli, buyurun gedin.